Getdik, qazdıq, tapdıq uşaqlarımızı. Zəngərin içindən, torpağın altından da 50 günə, 48 günə tapılan meyit necə olar? Hər bir sənə maraqlandıq, itkin valideynlər kimdir, bir-birimizlə əlaqə saxladıq. Axır, məcbur olduq 5 itkin şəhid valideynləri özümüz gedək maraqlanaq bu işlə. Əraziyi bizə demişdilər ki, hansı ərazidə döyüşüblər, hansı ki, ərazi bütün minalanmış ərazi idi. Yəni, çətin idi biraz girmək, bizim üçün də çətin idi. 5 şəhid valideyni yığışıb getdi həmin əraziyə. Yoxdur bu ölkənin yiyəsi. Bu kişi də çək. Avtomatla bu kişi də çək. Bir dənə bu qoruyur bizi burada. Gəlcək bir de. Meydi çək. Meydi çək. Bak bunu çək. Çək bunu ki bunu biz takmışız. Bu kişinin sayesinde. Her kimin balasıdırsa. Ərazini dəqiq göstərdilər ki bizə bu ərazidə məcbur olduq ərazini. Ərazidə qazın taparmağa. Həmin səngərdə, düşmən səngərində, harada ki, bunlar döyüşmüşdülər. Qazıntının nəticəsində də 3 dənə şəhid tapdıq oradan, naməlum şəhidlər. Yəni, bilmirdik kimindir. Bir dənə qol tapdıq, bir cüd ayaq tapdıq, 2 dənə ayrı-ayrı şəhidlər tapdıq, başın dərisi, üstündə tükü, sümüklər. Yəni, çox şeylər, çox şeylər tapdıq. Nə tapdıq? Hamısını yığılı götürdük, gəldik, verdik fizoliyyə diagnostikaya. Bugünkü günə qədər də o bir iki nəfər şəhid valideyni öz övladını axtarır. Üç nəfər. Heç tapa da bilmirlər. Mən nitkimi itirdim. Yəni bu oldu. Hardasa bir 15 gün bundan qabaq mən eşidəndə şəhid olub. Yəni mən nitkimi də itirdim. Danışıq nitkimi. İndi bir balaca müalicə almışam. Azından heç bir danışa da bilmirdim. Elə bir balaca müalicə olmuşam, bir balaca indi müstəqil danışa bilirəm. Oktyabr ayın 12-si, gün orta saat 11-12 radələri, axırıncı danışığım olub. Narahat olma, fizuli deyil. Telefonla kontur vurdum. Dedi, kontura ehtiyacı yoxdur, biz elə yerdəyik ki, burada işıq, zaryatqam telefonda az qalıb, 5% zaryatqam qalıb. Yəqin ki, danışa bilmərəm. Sonu zəng bu olub. Məsələn, dedi, anama demə gələn. Axırıncı sözü olub. Anama demə, məsələn. Anam bilməz. Ortadakı. Çıra neydi? Ramirdi. Arzularımızı bu çilədi qoydu ki. Mən onunla o qədər arzular, o qədər arzularımız var idi. Yoldaşımla otururduq, elə fikirləşirdik ki, Ramil, bax, bir iki ay qalıb Adəm. Yanvar ayında bitirsin, fevralda bitirsin, soğuk aylar qutarsın. Arzularımız var idi. Ev tikəcəkdik onun üçün. Özünün fikri var idi. Deyirdi, ana, ta mən gəlib özümü çörək sahibi olmayınca mən ailə qurmağı da fikirləşmirəm. Zəhmətkeşlik bax ondan bilinirdi ki, həmişə deyirdi ki, ana, sən narahat olma, mən sənə həmişə dayaq olacağam. Qocalandım. Mən həmişə deyirdim ki, Ramil, mən olmayandan sonra sən bacıya böyük dayaqsan. Yəni o arzularımızda Ramilin mən getməliydim çiynində, ancaq o bacısının çiynində getdi. Yeni ilişənliydi. Burada tək şəkildir. Bəs bu günə qədər itkin düşdüyündən xəbər ala bilməyəndən sonra haralara müraciət eləmişdiniz? Müdafiə Nazirliyinə müraciət eləmişdim. Hərbisiyə müraciət eləmişdim. Nə bilim, başqa qurumlara, Qırmızı Xaç, Aypara Cəmiyyətinə bu əsrlərlə bağlı, ora müraciət eləmişəm yazılı sürətdə. Bugünkü günə qədər müraciətim cavabsız qalıb. Hansı ki, evladımı tapıb dəfn eləmişəm. Şəhid bastırılan bu gündən hərbi hissədən bir nümayəndə olmadı ki, bir valideyn kimi mənə başsağlığı versinlər. Bir dənə nümayəndə o boyda hərbi hissədən tapılmadı.
Bina kasabasında, Şehitler Hıyamanı'nda. Kimin sesinde hakkım varsa hakkımı alır hele. Vallahi deyirəm, billah deyirəm. Mən söz verirəm sən, mən sənin yanına sağ salamat gəlib çıxacağam. Özündən müqayyət ola bilərəm sən. Söz verdi, həmişə o dediyini eləyərdi. Söz verdi ki, mən gələcəm sağ salamat, gələcəm mən sənin yanına. Çünki o mənim uşaqlıq dostum idi. Bütün sözünü bugünə kimi əməl elədi, bircə o sözünü əməl eləmədi. Sağ salamat gəlmək, yəni ki, qismət olmadı.